Mali milletinin İndonezya milletinin xramına gedirik. Onlar heyvanlarına bağlayacaklar. 133 milyon Allahları var, belə dedilər. 133 milyon. Bəzi heç hamısının adlarını da bilmirlər, amma onlara yerli gül çiçəkdən yemək verirlər. Allahları yedirirlər. Bax belə. İndi mən göstərim, onu çəkmişdim. Bax. Bunu qoyublar, o öz Allahlarına yemək kimi dua edirlər bunlara. Belə gül çiçək verirlər. İnteresli meyveleri var, çek. Meyveleri de cüre be cüredir. Kusuridir. Bilim ne olur. Yediye yazılar. Çiperli meyveler onlardı. Çurumdur diyorlar. Bu da bilim meyveler meyvelerdi ama güzel meyveler. Hello, favorite name ya. Tatları, bir tane acayip olsa da meyveleri güzeldi. Ve böyle yarmarkaları var ki bir taraftan məsələn, çantanı 30 dolara almaq olursa, burada onu 5 dolara da almaq olur. Yəni, qeyri-müəyyən qiymətlərdir, sabit bir qiymət yoxdur. Kim nəyi neçə etir, satır. Çünki bəzi məhsulları özləri hazırlayırlar, yəni əl əməyi ilə. O çantaların cürə-bəcürə qiymətli çeşidləri var. Okyanın ortasında xramlarına gedirik bir ekskursiyaya. Hər tərəf çantalar, sarafanlar var burada. Çiçəklər cürə-bəcürədir. Yəni müqəddəs bir yerin qarşısında belə qorxulu bir. Qorxulu bir belə heykəlin olmalıdır. Please, charge the bus now, Dayan. Garden, Dayan. Garden, Dayan. Which one, Garden? Hanelan. Only one, she. Burada buldu ama bugün bu yani burada ilandan da korkan yoktu. Biz korkuluk düzdü. Bu zehersiz ilandı da ona göre. Zehersiz değil, zehersizleştirirler. Eski. Hava. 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 Okyan ve okyanın içinde bunların müqəddəs yerleri. Bir bəni insan tapaq bizim şəkilimizi çəksin də. Gəl, gəlin, gəl. Mən, bunlar çox təhlükəli belə, müqəddəs yerdə belə. Könül, ora bak. Kimin telefonudur? Güzələdən yaman qoş. Yani ben kinolarda, jurnallarda görmüşüm belə yerler. Birinci dəfə yani. Ben belə bir... Şey... Dur bilir mən sən çəkdim, çəkdim. Götürdüm. Sizin canı bas. Siz hala burada bile şekil çektirmek olar. Hala. Ama
istəyərdim ki, biz ayrılasız, ortadakı o pləkən zat da görürsən. Sən ikimiz də bax belə durmuşdur. Çox sağ olun. Bizə Quran bizi gözəlliyini verir. Siz göz belə durdursunuz. Bunların müqəddəs məbədləri dənizin, okeanın, dünz okeanın ortasında yerləşir. Bugün də ora gedəcəyik. Xabirlik komandası. Yəni hamı xabirlik komandasıdır. Balınız da gəlir ha. İndi çünki buradan görsün belə nə səkir. Şahit dur. Ölənlər üçün burada baxdılar. Получается, как вы видите на самом там. Там хорошо. Так, подожди. Там здесь хорошо. Ну, их надо туда поднимать. Bu bir manşətə çəkən oğlanı anam bizim şəkillərimi səhv edir. Də sağollaşıram, çünki görməli zəhərləri çoxdur. Hamısını çəkə bilmirəm. Yəni, həm telefonun şartı tabi gətirmək, həm də özümdə şəkillə çəkə bilmirəm. Çox sağ olun.